Akşamınız hayır olsun ve ilişimizin daimi izleyicileri. Dostlar, düşünürüm ki yavaş yavaş günü başa vurup ekran karşısında eğleşip sebirsizlikle bizi gözlemişsiniz. Bilirsiniz de artık havalar isinir, yaz öz gelişini evvelceden gösterir. Uşaqlar, artık çölde, açık havada oynama zamanı yakınlaşır. Bəli dostlar, artık açık havada oyun oynama zamanı yaxınlaşır. Damla, bəlkə dostlarımız için topladığımız məlumatları paylaşaq. Paylaşaq. Dostlar, ekrana yaxın eyləşin, birlikdə öyrənək. Mən Nurayın. Və mən Damlanın təqdimatında başladı. Uşaqlar, bu bayramı səmənsiz təsəvvür etmək olmaz. O həm də bolluq simboludur. Bəli dostlar, Novruz bayramının əsas simvollarından biri səmənidir. Damla, mən həm sənin üçün, həm də dostlarımız üçün maraqlı bir məlumatı paylaşmaq istəyirəm. Deməli, bu yaz məhsulu necə olacağını tüccərlər səməni ilə müəyyən ediblər. Necə? Əgər səməni yaxşı tüccərdilib, yaxşı boyatıbsa, deməli məhsul da yaxşı olacaq. Səməni haqqında daha ətraflı sujetimizi izləyə biləcəyik. Dostlar, qədim dövrlərdə Azərbaycanda həyat və əbədiyyət çiçəyi hesab edilmiş səmən çiçəyi yazın gəlişini göstərir və bir sıra təbii müalicə xüsusiyyətlərinə görə müqəddəs hesab edilir. Süfrəmizə bəzək kimi qoyulan səməni bütün dünyada həyat sağlamlıq rəmzi kimi məşhurdur. Səməni həlimi, suyu, müxtəlif xəstəliklərin müalicəsində istifadə edilir. Dostlar, deməli, adətən səməni Novruz bayramına 10-15 gün qalmış tüccərdilir. Düzgün qulluq edilsə, səməni bayrama qədər hazır olar. Qədim inanclara görə, səməni müqəddəs hesab olunur və insanlara xoşbəxtlik gətirən rəmz kimi tərənnüm edilir. Səməni ürəkdə tutulan diləyin yerinə yetəcəyinə inam doğurur. Ona görə də, baharı qarşılamaq üçün səməni göyərdilir. Səməni həyat və bolluq rəmzi, baharın ilk müjdəsilərindən hesab olunur. Səməni, saxla məni, ildə göyərdərəm səni deyən ullarımız ta qədim zamanlardan onu yazın başlaması, təbiətin yenidən canlanması kimi qiymətləndiriblər. Dostlar, sırada maraqlı bir sujetimiz var. 15 sayılı uşaq bağçasında, məktəbə hazırlıq qrupunda cəmi rəsmi mövzusunda açıq məşğələ keçirilib. Təqdim edirəm, gəlin birlikdə izləyək. Uşaqlar, stolumuzun üstündə nə görürük?
rəngli karandaşlar. Naxçıvan şəhər 15 nömrəli uşaq bağçasında məktəbə hazırlıq qrupunda təsviri fəaliyyət məşğələsində cəmi rəsmi mövzusunda açıq məşğələ keçirilib. Məşğələdə uşaqlara təsvir vasitələrindən istifadə bacarıqları formalaşdırılmışdı. Uşaqlarda rəsm etmə bacarığı inkişaf etdirilmiş, yeni bilik yaraşılanmışdı. Nələrdən istifadə edirik? Mələk dur deyəcə oramızın. Rəngli karandaşlardan və boyalar. Afərin. Uşaqlar, rənglər neçə cür olur? Bəs şimdiyə? Fidan deyəcə görün. Dörd cür. Hansılardır? İsti rənglər, soru rənglər, qarışıq rənglər, əsas rənglər. Afərin sənə. Əsas rəngləri kim sayar? Mən. Cəvahir dur deyəcə görün. Qırmızı, sarı, göy. Düzdür. Bəs qarışıq rənglər hansılardır deyəcə görün Fatimə? Narıncı, yaşıl, çəhrayı. Afərin sənə. Afərin. Bəs isti rənglər hansılardırsa görün mələyim. Qırmızı, qara, qəhvəyi, sarı, çəhrayı. Düzdür, afərin qızıma. Yaxşı, bəs soyuq rəngləri kim sayar? Əbdül say görün. Mavi, ağ, göy, düzdür. Yeşil, danış. Afərin, afərin sənə. Uşaqlar, biz ötən məşğələlərimizdə Azərbaycanın məşhur rəssamların adlarını öyrənmişik. Onların adlarını kim durub sayar? Mələk, de görün bizim. Bəhruz Kəncəli. Daha kim deyər? De görün. Səhdər Bəhruz Aydın. De görün Fidan. Düzdür. Afərin sizə uşaqlar. Uşaqlar, bu şəklin nə olduğunu bilmək istəyirsinizsə, mənə diqqətlə qulaq asaz, şəklin nə olduğunu bilərsiniz. Uşaqlar, bu bir nəqliyyat növüdür. Su nəqliyyat növüdür. İnsan və yük daşıyırlar. Hansı nəqliyyat növündən danışdım mən kim deyər? De görüm ki, cəmi nəqliyyat. Su nəqliyyat növü olan cəmidən danışdım. Düzdür uşaqlar. Gəlin görək bu cəmidir uşaqlar. Düzdür, afərin Rəbiyə qızına. Cəmi sözü hansı hərflə başlar? Kim deyər? Murad, de görün. C hərfi. C hərfi ilə başlar. C hərfi samit səsdir, sait səsdir. De görün, Kərim. Samit. Samit səsdir. Bəs cəmi sözündə neçə hərf var? Mələk, de görün. 4 hərf. Afərin. Bəs neçə heca var? De görün, cavab. 2 hərf. 2 heca var, düzdür. Yaxşı uşaqlar. Dedik cəmilər, harda üzürlər? De görün, Əbdül de görün. Okyanlarda, dənizlərdə. Afərin, okyanlarda, dənizlərdə. Uşaqlar, Azərbaycan hansı dənizin sahilində yerləşir? De görün. Xəzər dənizində. Afərin. Kim gələr mənə xəritədə Xəzər dənizini göstərər? Afərin sənə, afərin. Gəl yoldaşımızı alqışlayaq. Uşaqlar, biz sizinlə ötən məşğələlərimizdə nəqliyyat vasitələri haqqında öyrənmişik. İndi kim gələr mənə? Torpaq nəqliyyat növlərini göstərə şəkillərdə. Bir-bir hamısını göstər. Aha, yavaş. Sonra. Aha, velosiped. Sonra. Motosiklet. Sonra. Avtobus. Daha. Daha. Aha, avtomobil, düzdür. Afərin qızıma, əyləşsin. Uşaqlar, bəs, uşaqlar, bəs kim gələr? Dəmir yol nəqliyyatını göstərək. Aha, göstər. Afərin, aha, tramvay, sonra qatar, düzdür. Yoldaşımızı əyləşsin yerinə. Yaxşı, uşaqlar, bəs kim gələr mənə? Hava nəqliyyat növlərini göstərək. Fidan, gəl görüm qızım. Göstər görüm. Aha, vertolyot, təyyarə. Daha, aha, sonra. Bax görüm, sonra var. Hava nəqliyyat növlərinə aid. Aşağıya bax görüm, qızım. Aha, doğrudur, əyləş. Kim gələr? Su nəqliyyat növünə şəkil göstər. Cəvahircə görüm, qızım. Aha, göstər. Düzdür, daha, aha, sonra. Cəmi, sonra aha, qayıq, o da qayıqdır, düzdür, afərin sənə. Əyləş, qızım. Uşaqlar, indi isə gəlin, sizinlə birlikdə cəmi rəsmini çəkməyi öyrənək. Uşaqlar, birinci hamı
Qələmlərini alır əlinə. Hamı karandaşlarını götürsün uşaqlar. Götürdük. Hamı çönsün qarşısına. Uşaqlar, birinci bir mali xətt çəkirik. Hamı çəksin. İndi uşaqlar, qarşısına bir mali xətt daha çəkirik. Gəlin, bu iki xəttin ortasını bir düz xəttlə birləşdirək. Hamı birləşdirsin uşaqlar. Birləşdirdiniz uşaqlar. Üst tərəfdən bir az ara qoyub bir düz xətt daha çəkirik. Çəkdik uşaqlar. Bir az ara qoyuruq. Bir az ara qoyuruq. Buradan birini də çəkək. Aha, yaxşı. Afərin sizə. Düzdür. Aha. Afərin, afərin. Düzdür. Hə, bir düz xətt çək oğlum. Aha, buradan. Yaxşı uşaqlar. İndi isə mənə qulaq asın uşaqlar. Gəlin bu ikinci xəttimizi də birləşdirək. İndi isə uşaqlar gəlin cəmimizin pəncərələrini çəkək, dairələr şəklində çəkirik uşaqlar. Bax bu qaydada hamı çəksin. Uşaqlar gəlin cəmimizi yelkənində çəkək. Bir düz xətt çəkirik uşaqlar üstə. Hamı bir düz xətt çəksin uşaqlar. Sonra isə üç bucaq şəklində belə bir yelkən çəkirik. Uşaqlar, gəlin. Bir yelkən daha çəkirik. Bir düz xətt çəkək. Gəmilər dənizlərdə hərəkət edir. Ona görə də gəlin gəmimizə su çəkirik. Dalğasını, su dalğaları çəkək. Bax, uşaqlar, indi isə kim istəyir? Öz gəmisinin istədiyi rənginə boyasın. Salam uşaqlar, mənim tanıdığınız kimi mən. Mən tanıdığınızı İndi gəlin mənimlə birlikdə gəlincim sıraya idman edək. Sonra gətirdim 10 taneyə oynayacaq. Uşaqlar, gəlin gəmisini yola salmayaq. Gəmisi də bizlə bərabər məşğələmizdə iştirak etsin. Uşaqlar, gəmisi bizə bir oyun paneli gətirib. Oyun paneli 4 hissədən ibarətdir. Uşaqlar, bu nəqliyyat vasitələrinin şəkillərini kim tez yapışdırsa, gəmisinin sizə hədiyəsi olacaq. İndi isə gəlin, iki komandaya ayrılaq. Uşaqlar, iki komandaya ayrıldıq. Komandalarımıza gəlin lider seçək. Karandaş komandasının lideri Rəbi olsun. Boya komandasının lideri də Mələk olsun.
Dostlar, indi isə sırada kukla teatrını izləmə vaxtıdır. Nuray, kukla teatrı dedin? Bəli, Damla. Bizim 3 sayılı baxçanın müəllimləri keçinin nağılını səhnələşdiriblər. Balaca dostlarımız da həmin bu səhnədi tamaşa ediblər. Mənə də maraqlı gəldi. Elə isə gəl izləyək. Biri var idi, biri yox idi. Bir keçi var idi. Bu keçinin 3 balası var idi. Birinin adı Şəngülüm. Birinin adı Şüngülüm. Birinin adı isə Məngülüm idi. Keçi hər gün meşəyə gedib çöldə otlayarmış. Qaydanda, buynuzunda ot, ağzında su, sinəsində süd gətirərmiş. Evə çatanda dayanıb qapını döyərmiş. Balaları kimdi? Keçi mahnı oxuyarmış. Şəngülümca, şüngülümca, aç qapını məngülümca. Yeyi bitib çökəlmişəm, sinəmdə süd gəlmişəm. Gətirmişəm su ağzında, bir dəstə ot buynusunda. Analarının səsini eşidib tez qapını açardılar. Şəngülüm, şüngülüm, məngülüm, mənim şirin, gözəl, ağıllı balalarım. Mən evdə olmayanda dəcəllik eləməmisiniz? Yox, yox, dəcəllik. Neyləmisiniz mənim balalarım? Dəcəllik demək söyləmişik. Oynayın mənim gözəl balalarım, mənə baxın. Sizi aldadar, aparar yer ha. Hər kim qapını döysə də qapını açmayın mənim balalarım. Mən dediyim sözləri eşitməsəniz, qapını heç kəsə açmarsınızsa mənim balalarım. Keçi balalarının üzündən öpüb tapşırığını verib meşəyə getdi. Keçinin qapısına yaxınlaşıb, qapını döymək istədi. Oho, keçi harasa getdi. Yaxşıca fürsət düşüb əlimə. Gedim qarnımı doyuzdurum. Cimdi, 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 mənəm, keçiyəm. Açın qapını, balalarım. Burada nə iş var görəsən? Keçinin balaları qapını açmadı. Aldada bilmədim. Qurt keçinin daxmasının yanında gizlənib keçinin gəlməsini gözlədi. Keçi evə gəldi. Qapını döydü. Cimdir, cimdir, mə, mə. Keçi mahnısını oxudu. Şüngülümca, aç qapını məngülümca. Yeyi bitib çökəlmişəm, sinəmdə süd gəlmişəm. Gətirmişəm su ağzında, bir dəstə ot buynuzumda. Aç.
yaşasınız. Sizin için yemek getirmişim, ot, su, süt getirmişim balalarım. Gəlin, yemeğinizi yiyin. İndi isə mənim balalarım yatağım. Bu zaman qurd mahnını eşidib əzbərləyə-əzbərləyə meşəyə qaçır. Şən gülüm can, aç qapını mən gülüm can. Yeyib içib çökəlmişəm, sinəmdə süt gəlmişəm. Gətirmişəm su ağzımda, bir dəstə ot boynuzumda. At. Səhər açılanda qurd keçinin daxmasının yanına gəlib keçinin meşəyə getməsini gözləyir. Keçi balaları ilə görüşüb meşəyə gedir. Mənim balalarım sağ olun. Səsini keçinin səsinə oxşadır, mahnını oxuyur. Şən gülüm can, şün gülüm can, aç qapını mən gülüm can. Yeyib içib çökəlmişəm, sinəmdə süt gəlmişəm. Gətirmişəm su ağzımda, bir dəstə ot boynuzumda. At! Qurd şəncülüm ilə şüncülümü yeyir. Məncülüm isə gizlənir, tapa bilmir. Qurd gedir. Bir azdan keçi gəlir. Görür, qapı açıqdır. Bu zaman məncülüm ağlaya-ağlaya anasına deyir. Görəsən mənim qapım niyə açıqdır? Anacan, anacan. Qurd şəncülümlə şüncülümü yedi. Mənsə onların əlindən gizləndim. Anacan, mən... Ağlama mənim balam. Bu saat mən gedib o qurda gününü göstərərim. Ağlama. Keçi qurdun damının üstünə çıxdı. Ayaqlarını damın üstündə yerə döydü. Bu vaxt qurd aş asmışdı. O kimdir damım üstə? Damım divarım üstə. Aşımı şar elədi, gözümü kar elədi. Mənəm paşa, buynuzum qoşa-qoşa. Çıx eşiyə savaşa. Qurd qorxuya düşüb gizlənir. Keçi dəmircinin yanına yollanır. Uzun aylar, uzun illər dəmir döyür, bax bu əllər. Xoşbəxt olur bu dünyada yalnız əmək sevən əllər. La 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 la. Keçi dəmirçiyə deyir. Salam dəmirçi qardaş. Mənə kömək elə, qurd balalarımı yeyib mənim buynuzumu itilə. Onunla vuruşmağa gedəcəyəm. Dəmirçi keçinin buynuzunu itilər. Sağ ol dəmirçi qardaş. Sənə bir kasa qatıq, bir kasa da süt gətirəcəyəm. Uzun aylar, uzun...
qorxuya düşüb dəmirçinin yanına gəlir. Dəmirçi qardaş, qocalmışam, lap əldən düşmüşəm. Mənim dişlərimi itilə. Dəmirçi qurdun dişlərini çəkib yerinə ağac kötüyündən diş qoyur. Qurd sağollaşıb daxmasına gedir. Keçi qurdun daxmasının yanına gəlir. Qurd, çıx eşiyə, səninlə savaşmağa gəlmişəm, mənim balalarımı yemisən. Vay qarnım, vay qarnım, mənim balalarımı yemiyəydin, vay qarnım, demiyəydin. Keçi şəncülüm şüncülümü götürüb evlərinə gedir. Bax belə uşaqlar, biz ayrılmış efir vaxtı bundan ibarət idi. Biz sizinlə sağollaşırıq və növbəti efir vaxtında görüşmək ümidi ilə deyirik. Hələlik!